Turni cədvəlinə baxaq. Zirənin liderliyi davam edir. Və əvvəlcə turun nəticələrini xatırlayırıq. Xatırlısa, mən keçən verişdə dedim ki, 5-ci turda xal itirsə belə, yenə Zirə turni cədvəlinin 5-ci turda 1-ci yerdə başa vuracaq. Amma Qəbələ qələbə qazansa da turni cədvəlində sonuncu sıradadır. Hələ Qarabağ Maralı düz turni cədvəlinin ortasındadır. 5-ci pillədə mövqe tutub. Elə Səbail ilə qonşu sıralardalar. Amma xallara baxırıq ki, elə 9, 8, 7, 4, sadəcə olaraq Zirə bir qədər irəlidədir 12 xalla. Amma düşünürəm ki, milli komandalar üçün ayrılan fasilədən sonraki nəticələr əlbəttə ki, önəmli olacaq.